başımız Murat İlgaroğlu paytaxtda dönerxanaların bəzilərinə baş çəkərək kiçik bir araşdırma aparıb məlum olub ki, obyektlərin çoxunda qanun pozuntuları var. Döner ayaqüstü yemeyin ən geniş miqyasda tələb olunan növüdür desəm yanılmaram. Türkiyə kimi dönerxanalarda ağla gələn bütün antsani tərbiziyyətlərə rast gəlinib. Tədbirlərin görülməsinə rəğmən yenidə qayda pozuntuları qaşılmazdı. Bunlardan ən iri miqyaslısı isə satışı qadağan olmasına baxmayaraq toyuq dönerlərinin hər yerdə rast gəlinməsidir. Tələbat da demək olar ki, elə məs toyuq dönerlərinədir. Biz də iş xəbər olaraq həm sanitar vəziyyətlə tanış olmaq, həm də toyuq dönerlərinin satışına üstünlük verilib-verilmədiyini öyrənmək üçün paytaxtın bir çox yerlərində fali göstərən obyektlərə baxacağıq. Hə, hə. Toyuq dövrünün satışı qadağandır. Niyə buna məhəl qoymursunuz? Sualımıza cavab verə biləcək. Bir kəs tapa bilmədik. Toyuq dövrü Toyuq dövrü hesabmaq olmaz. Bu məhəmməd. Bir səs soruşmaq olar? Xərcimiz yoxdur. <laughs> bir səs soruşmaq istəyirəm. Bu toyuqlarda KİKENOVA Epitemoloji mərkəzinin Gidalanma şöbəsinin müdiri İmran Abdullayev obyektlərdə yoxlamaların aparılmasında bir sıra tərəflərin olduğunu dedi. Yəni yeni qanun qəbul edilib Kom nəsasəmplonman kənar və planlı yoxlamalar aparıla bilər. Qurum rəsmisinin sözlərinə görə plandan kənar yoxlamaların aparılmasında istehşaçı birbaşa rol oynayır. Sahibgərdə yoxlama o zaman həyata keçirilə bilər ki, sahibkərin fəaliyyəti haqqında demək dövlət din nəzarət orqanlarına məlumat daxil olsun. Planlı yoxlamalar elə isə ildə bir dəfə, deməli aparan birinə də keçər ilin nəticələri nəzərə alınmaqla, deməli risk qrupları nə görə, risk qruplarının müəyyənlaşdırılmasına görə bunları yoxlamağa təyin olunur və yoxlamaqda da həmin qeydə alınan vəiklər də aparla bilər, kənar vəiklər də yox. Statistikaya əsasən keçən ilin son 11 ayı ərzində 711 sahibkarlıq obyektdə müxtəlif qayda pozuntuları aşkar olunduğuna görə müxtəlif məbləğlərdə cərimə alınıb. Hər halda istehsalçıların rolu danılmazdı. Hər kəs rastlaşdığı qayda pozuntuları və antisanitar vəziyyət barəsində aidiyyəti qurumlara xəbər versin problemlər 100% həll olunmasa da onu yarəyəndirmək çətin olmaz.